olsun əziz tamaşaçılarımız. Yaşama gözəldir canlı yayımına da, davam eləyir. Bu arada vurğulamaq istəyirəm ki, tamaşaçılarımıza daha doğrusu başlayırıq. Bizdən öncə də təqdim etdiyimiz tibbi biliklərlə bağlı yəqin ki, tamaşaçılarımız kifayət sayda özlərinə bir örnək götürə bildilər. Davam eləyirik nə ilə? Zob xəstəlikləri ilə davam eləyəcəyik və xüsusilə də zob xəstəliklərində tətbiq olunan yeniliklər barəsində tamaşaçımıza məlumatımız var. Doktorumuz öz yenilikləri ilə gəlib və tətbiq etdiyi bu sahədə nələrə nail olub, yəni bu yenilikləri tətbiq edərək nələrə nail olunur bugün cərrahiyyədə? Bax, bunları müzakirə eləyəcəyik. Azərbaycan Tibb Universiteti Tədris Cərrahiyyə Klinikasının cərrah endokrinoloqu Azər Hümmətov bugün qonağımdır və dəyərli mütəxəssisin məsləhətlərini eşidəcəksiniz. Əgər suallarınız yaranarsa canlı yayımdayıq. Buyurun, suallarınızı ünvanlayın, cavablandıraq. Tibb üzrə fəlsəfə doktoru, cərrah endokrinoloq Azər Hümmətov 16 ildən çox iş təcrübəsinə malikdir. Bir müddət Azərbaycan Silahlı Qüvvələrində tibb xidməti rəisi vəzifəsində çalışıb. Azərbaycan Tibb Universitetinin 1-ci cərrahiyyə xəstəliklər kafedrasında baş laborant olaraq fəaliyyət göstərib. Türkiyədə, Avstriyada və müxtəlif ölkələrdə kurslarda, elmi konqreslərdə iştirak edib. Türk cərrahiyyə və Türk endokrinoloji cərrahiyyə assosiasiyalarının üzvüdür. 50-yə yaxın məqalə, tezis, həmçinin dərslik və dərs vəsaitləri müəllifidir. Cərrah endokrinoloq Azər Hümmətov bugün bizim qonağımızdır. Tibb üzrə fəlsəfə doktoru. Doktor, xoş gəldiniz. Sağ olun, çox sağ olun. Hər vaxtınız xeyir olsun. Mən növbəmizə də zob xəstəliklərində yenilik deyə bir başlıq da qeyd eləmək istədim tamaşaçımıza. Bəli, diqqətinizi çəksin deyə. Yenilik nədən ibarətdir? İndi Azər Hümmətov onu deyəcək, bizə izah eləyəcək. Zob problemlərindən, zob xəstəliklərindən əziyyət çəkən tamaşaçılarımıza şad xəbərlərimiz var. Xüsusilə də düyünlü zob deyilən bir nüans var ki, düyünlü zoblar ya da ki, biopsiyaya ehtiyacı olan zob xəstəlikləri var ki, xüsusilə də həmin qrup pasientlərə şad xəbərlərimiz bugün var. Söhbət elastometriyadan gedir. Doktorumuz bunun incəliklərini açacaq bizə. Doktor, gəlin elə yeniliklərdən başlayaq. Olar. Çünki biz dəfələrlə endokrinoloq həkimlərimizlə, cərrah həkimlərimizlə tez-tez zobun yaratdığı xəstəliklər, onların autoimmun olmasından tutmuş azlığı, çoxluğu, qidalanma və s. tez-tez toxunuruq. Amma bugün sizin efirinizə gətirdiyiniz xəbər düşünürəm ki, hər kəsi maraqlandıracaq bugün. Bugün, bəli, yəni tibbdə hər il, belə deyək, hər bir saniyə texnologiyanın inkişafına əlaqəli olaraq yeni müasir müalicə metodları, diaqnostik üsullar tətbiq olunur və Azərbaycanda da son illər bu tətbiq olunan müayinə üsullarından biri də elastografiyadır. Çalışacağam, yəni elastografiya haqqında tamaşaçılarımıza məlumat verim. Öncə elastografiya nədir? Yəni mümkünsə slaytlarda göstərsəniz, xahiş edirik. Komandamızın əməkdaşlarından xüsusilə də elastometriya, elastografiya danışdığımız tez-tez bizim biz qaraciyər problemlərində bunu təqdim eləyirdik tamaşaçımıza ki, qaraciyərin problemlərini üzə çıxarmaq üçün çox gözəl bir cihazdır. Hal-hazırda unikal olan budur. Bəli. İndi zob xəstəliklərinə tətbiq olunur həmin cihaz. Eləmi doktor? Yaxınlaşın zəhmət. Yəni burada məlumat nədir? Yəni öncə qalxanvari və düyün müəyyən olunursa, bizə maraqlıdır bu düyünün sərtliyi. Yəni düyün sərtliyi mi ya yox? Bir pasiyentə düyün aşkarladısa, onun sərtliyinə baxacaqsınız. Bu sərt düyündür ya yox? Yəni sərt düyünü ölçmək üçün isə bizim əlimizdə, yəni müasir cihazların biri olan elastografiya vardır ki, yəni elastografiya belə toxuma sərtliyini müəyyən etməkdən ötürü bizə kömək edir. Bildiyimiz kimi, yəni düyünlər əgər bəşdirsə, sərtdirsə, bunun bədxəsəli olma ehtimalı daha yüksəkdir. Yəni artıq bu bizim üçün bir istiqamət verir ki, əgər düyün ultrasəs müayinəsi zamanı, yəni sərt düyün aşkarlanırsa, bəli, bu düyün şübhəli düyünlər qrupuna aiddir. Və şübhəli düyünlər qrupundan isə biz həmin düyünün bədxəsəli olmasını təyin etmək üçün biopsiya edirik. Amma bəli, digər... olan, yəni bir nümunə, bir tikənin götürülməsi önəmlidir. Bəli. Amma halbuki belə deyək də ki, yəni elastografiya etdik həmin düyünü. Həmin düyünün elastografiyasını biz nəyə fikir veririk? Əgər yəni hard, yəni bəş toxumanı göstərir, göy rəngdə görsənirsə, tam olaraq göy rəngdədirsə, bu bəşdir, sərtdir. Yəni bu bilavası şübhəli düyündür. Bu mütləq biopsiya getməlidir. Yox, əgər həmin deyək ki, sıxılma zamanı, elastometriya zamanı, yəni buradakı görüntü yaşıldır və yaxud qırmızıya doğru istiqamətlənirsə, bu artıq düyünün yumşaq olmasını göstərir. Artıq bu düyünlərə biopsiya ehtiyac yoxdur. Burada yəni, bu arzu olmaz rəng, soyuq rənglərdir, eləmi? Göyü görmək istəmirik.
Və o indi cihazdan cihazı dəyişir, amma bizim bu cihazda əsasən yəni sərt toxuma məhz göy rəngini göstərir. Amma yaşıl rəng isə yumşaq toxumanı göstərir. Yəni əgər sərt toxuma aşağılanırsa, bəli, bu düyünün, yəni bədxəssəl mehtranı çox olduğundan biz bunu biopsiya edirik. Biopsiyadan sonra isə yəni əməliyyat edirik. Amma elastografiyanın üstün cəhətlərinin biri də odur ki, yəni biz artıq hər düyünü biopsiya etmirik. Yəni bu bizim üçün daha bir dolğun məlumat. Yəni pasientləri biopsiyadan hardasa xilas eləmişik. Bəli, azaltmışıq, belə deyə. Əvvəl yəni hər 10 xəstənin deyək ki 9-unda 8-sində biopsiya edirdiksə, artıq yəni elastometriyanın bizcə yəni tiras təsdiqatı var. O haqqında da məlumat verəcəm. Onların bircə tətbiqindən sonra artıq yəni biz biopsiyaların sayı 10 xəstənin 5-ə qədər endirmişik. Yəni 42%-ə, bəzi göstəricilərimizə 49%-ə qədər artıq biopsiyalarımız enmişdir. İndi bu tiras təsdiqatı haqqında da məlumat verim. Bu nədir? Yəni tiras təsdiqatı dedikdə bu düyünlərin sərtliyini, yəni şübhəli düyünlər olub olmadığını müəyyən etmək üçün xüsusi bal sistemidir və bu bal sistemini biz düyündə əgər müəyyən ediriksə, məsələn, düyün hipoexogendirsə, yəni tünd rəngdədirsə, bu 1 bal kimi qiymətləndirilir. Kənarları girintili çıxıntılısa, bu üzərinə 1 bal da gəlir. Yəni 4 balın üzərində olan düyünlər, yəni bəxtəsəl olma ehtimalı yüksək olduğuna, artıq biz bu düyünləri biopsiya etməyə göndəririk. Yəni biopsiya edirik. Əgər 4 baldan aşağılısa, yəni tiras təsdiqatı ilə tiras 5 təsdiqatla qiymətləndirir. Əgər tiras təsdiqatı 2-dirsə, buna heç biopsiya ehtiyacı yoxdur. 3-dürsə, 2.5 sm-ə qədər olan bir düyündürsə biopsiya etmir. 2.5 sm-nin üzərində olan bir düyündürsə onda biopsiya edirik. Aydındır. Tiras 4-dürsə, əgər 1.5 sm-nin üzərində olan düyünü biopsiya edirik. Yəni 1.5 sm-dən kiçiksə artıq buna da biopsiya ehtiyacı yoxdur. Tiras 5-dirsə artıq burada yəni düyünün ölçüsünün önəmi yoxdur. 5 mm-dən böyük olan düyünlər mütləq biopsiya olunmalıdır. Artıq yəni bu iki təsdiqatın, həm tiras təsdiqatının, həm elastografiyanın bircə tətbiqi artıq biz həkimlər üçün, həm endokrinoloqlar üçün, həm endokrin cərrahlar üçün bir diaqnostik alqoritmdir. Yəni bu diaqnostik alqoritmə biz deyək ki, riayət etdikcə rahat bir şəkildə klinisiz həkim üçün biz onun müalicə taktikasında, müalicə üsulunun seçilməsində bir yol göstəririk. Aydın. Ya bizə də aydın olur. Məsələn, mən qalxanvari vəzi düyün dedikdə, düyün nədir? Yəni ocaqlı bir dəyişiklikdir. Bunu rahat bir şəkildə ultrasəs müayinəsində sərhədləri müəyyən olunan bir düyün şəklində görsənir. Düyünlərin əksəriyyəti belə deyək də ki, 50-60% insidental, yəni təsadüfi müayinələr zamanı aşkarlanır. Amma palpasiya vasitəsilə, əl vasitəsilə 9-10% müəyyən olunur. Amma 50-60% isə ultrasəs müayinəsi zamanı müəyyən olunur. Amma o demək deyil ki, düyünlərin növbəti slaydı versinlər. Yəni düyünlərin hamısı bədxəssəldir. Düyünlərin onun burada biz göstərmişik 5-7.7%-ə qədər. Amma bəzi ədəbiyyatlarda, bəzi tədqiqatların nəticələrində isə 10% qədər xərçəng olma riski vardır. Əsasən isə yəni düyünlərin 85-90% demək xoş şahsədir. Yəni bunu da tamaşaçılara çatdırmaq istərdim ki, yəni düyün olduqda qoxmasınlar. Bizim bu deyək ki, tətbiq etdiyimiz həmən müayinə üsulları bilavasitə düyünün bədxəssəl olub-olmamasını müəyyən etmişdir. Daha bizə yəni məlumat verir, daha geniş məlumat verir və buna görə də biz həmin xəstələrə rahat bir şəkildə deyə bilirik ki, səndəki düyünün heç bir qorxusu yoxdur. Aydın. Git bu düyünlə yaşa. Belə götürdük ki, yəni əhalinin toplumun populyasiyasının 50-60%-ində düyün vardır. O demək deyil ki, hər düyünlü olan xəstə əməliyyat olunmalıdır. Aydın. Yəni bu artıq bizim həm tiras təsdiqatının təsdiqi, həmçinin elastografiya cihazının vasitəsi ilə düyün haqqında tam biz məlumat veririk xəstəyə. Həmçinin verilən məlumatların əsaslandırılır da ki, bu düyünün tiras təsdiqatına görə kateqoriyası neçədir, elastoya görə kateqoriyası neçədir. Növbəti slaytı versinlər. Mən bu arada bir məlumatı tamaşaçılarımızın diqqətinə çatdırım və onu da deyim ki, biz hal-hazırda Azər Ümmətovla canlı yayımdayıq. Yaşama Gözəldirin canlı yayımını izləyirsiniz və telefon nömrələrimiz aktivdir. 012-585-3515 hər yerdən bizi rahatlıqla yığa bilərsiniz. Zob xəstəliklərində, xüsusilə də düyünlü zoblarda bir yenilik var. Doktorumuz bu barədə məlumat verir. Xüsusilə də bu yenilik sizi biopsiyalardan xilas eləyir. Bir çox insan artıq bu gündən sonra biopsiya olunmayacaq. Çünki elastometriya cihazının tətbiqi ilə siz öz düyünləriniz barəsində doktora dolğun məlumat verə biləcəksiniz və doktor bunun nəticəsində vurğulayır ki, çox insan artıq biopsiyadan azad olunub. Yəni bir çox insana artıq biopsiya tətbiq olunmur.
Eğer suallarınız olarsa biz sizi rahatlıkla eşidə bilərik. Tamamilə ödənişsizdir zənglərimiz və hər yerdən bizi rahatlıkla yığa bilərsiniz. Və yaxın 3 gün ərzində Doktor Şəki Mərkəzi Rayon Xəstəxanasında pasiyentlərin qəbulunu həyata keçirəcək. Bu 3 gün ərzində doktorun rahatlıkla qəbulunda ola biləcəksiniz və öz problemlərinizi araşdıra bilərsiniz. Xüsusilə də zobdan əziyyət çəkən tamaşaçılarımız Şəki və Şəki ətrafı bölgələrdən rahatlıkla gedib müayinədən keçə bilərlər. Xüsusilə də doktor yeni bir üsulu tətbiq eləyir artıq. Bu üsul vasitəsilə bir çox insan biopsiyadan da azad olacaq və rahatlıkla öz problemə barəsində xəbər tuta biləcək. Burada nə görürük doktor? Burada yəni bizim qeyd etdiyimiz TIRAS təsisatı. Bu Amerikan radioloqlar tərəfindən, cəmiyyəti tərəfindən qəbul olmuş bir sistemdir. Məsələn Amerikada artıq yəni belə deyək də TIRAS bəli tətbiqi. Amerikada artıq yəni radioloqlar tərəfindən düyünün belə bir qiymətləndirilməsi aparılır və o qiymətləndirmə artıq bütün dünyada olduğu kimi Azərbaycanda da, yəni bizim radioloqlarda, eyni zamanda biz endokrinoloq həkimlər tərəfindən də bu şəkildə ultrasəs vasitəsi ilə qiymətləndirilmə aparılır və burada hər təsdifata görə, yəni TIRAS bir xoş xasiyyətlidir, yəni heç bir riski yoxdur. TIRAS içinin də yəni heç bir riski yoxdur. Buna da xoş xasiyyətli düyünlərdə biopsiya ehtiyacı yoxdur. TIRAS üstə isə öncə qeyd etdiyim kimi, əgər TIRAS üst qiymətləndirilirsə düyün, o zaman 2.5 sm-in üzərindədirsə biz onu biopsiya edirik. Əgər 1.5 sm-in üzərində isə bunu ancaq nəzarətə götürülür. Yəni biopsiya ehtiyac yoxdur bu xəstələrdə. TIRAS 4-də isə burada 1.5 sm-in üzərində olan düyünlər biopsiya olunur. 1 sm-in üzərində olan düyünlərə biopsiya ehtiyac yoxdur. Yəni bu da artıq yəni bizim üçün böyük bir istiqamət verir. TIRAS 5-də isə artıq yəni kiçik bir düyünlər, yəni 0.5 sm-dən böyük düyünlər artıq nəzarətə götürülür. 1 sm və onun üzərində olan düyünlər isə biopsiya olunur. Yəni artıq belə deyək ki, bu göstərici, yəni TIRAS üstü, TIRAS 4-lü, TIRAS 5 olan təsdifata uyğun düyünlərin rast gəlmə tezliyi daha azdır. Və ona görə də rahat bir şəkildə, yəni bu xəstələrin biopsiyadan, yəni incə iynə biopsiyasından istərsəniz bu bir invaziv bir müdaxilədir. Bəli, ondan azad edirik. Bəli, ümumiyyətlə insanlar biopsiyalardan çox qorxurlar. İstənilən orqanın biopsiyasından çox qorxur insanlar. Çünki bu belə deyək, çox mini də olsa, amma cərrahi müdaxilə kimidir. Bəli, yəni bu tam steril şəraitdə aparılır, cərrahi otağında aparılır. Yəni bu insan onları qorxudur əslində. Bu çox gözəl bir xəbərdir zob xəstəliklərinə, xüsusilə də düyünlü zoblardan əziyyət çəkən insanlara çox şad xəbərdir əslində. Bir çox insan keçə zəhmət olmasa növbəti görüntümüzə artıq bir çox insan biopsiya olunmayacaq. Bu gözəl bir xəbərdir. Siz bu cihazın vasitəsilə öz zobunuzun vəziyyətini öyrənə biləcəksiniz. Qrafi haqqında siz qeyd etdiniz. Cihaz bu cihazdır. Yəni bəli, burada sözü gedən cihaz budur. Bəli, ötürücüdür. Həmin ötürücü bilavasitə həmin düyündür. Düyünə sıxılma, müəyyən bir kompressiya olunur və düyün sıxılır. Yəni uziyə bənzər bir muayinə aparılır. Yəni sırf uziyə bənzər. Uzi cihazıdır. Yəni ultrasəs cihazıdır. Amma ultrasəs cihazında xüsusi bir sistem vardır ki, hansı ki bu toxuma sərtliyini ölçmək üçün aparılır. Və yəni sərt toxuma gördüyümüz kimi bu sərt toxumadır. Bastıqda heç bir deyək ki, elastikliyə məruz qalmır. Bu yumşaq toxumadır. Bastıqda isə mən deyək ki, sıxılma əlaməti və sıxılma verilişində mən kompressiya məruz qalır. Və bunun yəni hər kompressiya məruz qalmış düyünün öz rəngi olur. Sıxılmayan düyünü isə mən bir ultrasəs cihazında bəş yəni sərt düyün kimi görünəkdə verir. Yəni artıq biz buna görə müəyyən edə bilirik ki, bu sərt düyündür. Yəni sərt düyündür, bəli. Sərt düyün biopsiya edirik ki, tam təsdiqləyək ki, bəli, bunda bərk xasiyyəlidir. Yox, əgər yəni yumşaq bu strukturda görüntü verirsə, yəni görünəkdə yox, açıq rəngdə görüntü verirsə, artıq bunun bu düyünü biopsiya etməyə ehtiyac yoxdur. Yəni bu xəstə belə deyək ki, biopsiyadan azad oldu. Əslində tamaşaçılarımız yəqin ki, yaxşı xatırlayır. Ümumiyyətlə, Azər Hümmətovu tanıyan tamaşaçılarımız bunu təsdiqləyərlər ki, doktor hər zaman UZI müayinələrinə üstünlük verir və yoxlayır. Yenə də UZI müayinəsidir, ancaq bunun bir qədər təkmilləşmiş formasını artıq tətbiq eləyir doktor öz pasiyentlərinə. Və adətən insanlar əvvəllər nə inirdilər? Gedirdilər başqa bir UZI həkiminin yanında o zobu yoxladırdılar. Sonra o nəticəni kağıza götürüb gəlirdilər cərrahın yanına. Ancaq belə deyil, Azər Hümmətov özü birbaşa yoxlayır sizin belə deyək, qalxan vari vəzinizi, oradakı vəziyyəti özü şəxsən gözü ilə görür və ehtiyac olarsa da əməliyyatlarını özü həyata keçirir. Bu çox gözəldir, çünki mütəxəssis birbaşa sizin probleminizlə artıq rahat tanış olur. Və ona görə də pasiyentlə həkim arasında sual yaranmır artıq. Yəni, o çox gözəl qeyd etdiniz. Biz də istəyirik ki, yəni biz indi Tibb Universitetində mən çalışıram. Yəni Tibb Universitetində biz vaxtaşırı belə kurslar təşkil edirəm. Yəni həmin rezidentlərin
ixtisaslaşması üçün, həm gənc endokrinoloqların gəlib ixtisaslaşması üçün. Bu kursların da məqsədi bəs bəli, həmin həkimlərin, mütəxəssislərin bilavasitə özlərinin ultrasəs müayinəsini aparma bacarığının olması və bu sahədə belə deyək ki, son məlumatları biz onlara çatdırırıq və ona uyğun olaraq da hər bir klinist həkim özü radioloji müayinəni aparırsa, bu müalicə üsulunun seçilməsində həmin həkimə daha dolğun məlumat verir. Yəni, rahat bir şəkildə həmin həkim, yəni gördüyü, qeyd etdiyiniz kimi görüntünü rahat bir şəkildə özü üçün hansı müalicə üsulu lazımdır. Yəni, bizim düyün müəyyən olunubsa buna biopsi etmək lazımdır. Əgər kistoz düyünüsə aspirasi etmək lazımdır. Əgər solid düyünüsə xoş xasiyyətsə buna lazer ablasiyası etmək lazımdır. Və yaxud böyük bir düyünüsə bunu cərrahi müalicəyə ehtiyac varsa cərrahiyə göndərmək lazımdır. Bunu biz rahat bir şəkildə hər bir klinist həkim qərar verə bilər. Doktor üçün qaranlıq bir yer qalmır. Qalmır, bəli. Həqiqətən. Bu isə həmin elastografiyanın, yəni nə cür aparılır, o haqda cihazın işləmə prinsipidir ki, yəni burada bilməyən bir zərbə olur. Zərbə nəticəsində törəmə və toxuma deformasiya olur. Deformasiya olunan toxuma əvvəlki formasına qayıdır sıxdıqdan sonra və ətrafında sirkələnmə dalğaları yaranır. Və zərbənin törətdiyi dalğalar, yəni bu dalğalar ölçülür və toxumanın elastikliyi haqqında tam məlumat əldə edilir. Nə gözəl. Rahat bir üsuldur. Yəni çox rahat bir şəkildə təhlil olunur. Söhbət elastografiyadan gedir. Biz tez-tez bunu qaraciyər problemlərində müzakirə edirdik. Daimi tamaşaçılarımız yaxşı bilərlər. Qaraciyər xəstəliklərini üzə çıxarmaq üçün elastografiya bugün tətbiq olunur və hal-hazırda Azər Hümmətovun iştirakı ilə şəxsən özünün tətbiq elədiyi yenə də elastografiyadan danışır ki, bu dəfə qalxanvari vəzə tətbiq olunur. Yəni bir UZI müayinəsidir. Belə deyək, siz bir UZI müayinəsinə keçirsiniz, yəni, amma daha doğru məlumat əldə edirsiniz. Orqanizm üçün heç bir ziyanı olmayan, zərərsiz bir müayinə olur. Bəli, ultrasəs dalğalarıdır. Biz isə həmin düyünləri xüsusi təsnifatlar var, asteriya təsnifatı var və ona uyğun qiymətləndirilir. Yəni rənglərə uyğun dəyişirlər. Buna deyirlər gərginlik elastografiyası. Rənglər düyünün vəziyyətindən xəbər verir. Bəli. Burada yəni elasto 1-dirsə, bu xoş xasiyyətli bir düyünün görünüşüdür. Yaşıl rəngdə olur. İçərisində belə yəni qırmızı açıq bir göy rəng ola bilər. Elasto 2-də isə yəni müəyyən bir hissə göydür, amma əksər hissə yenə deyək ki, yaşıl rəngli, yumşaq toxumadan ibarətdir. Elasto 3-də isə yəni düyünün bir hissəsi yumşaqdır, digər böyük bir hissəsi artıq bəşdir, yəni göy rənglidir. Artıq bu düyünü biopsi etməyə gərək var. Bu isə elasto 4 isə tam olaraq sərt bir düyündür. Artıq bunun yəni bədxəssal ehtimalı 99%-ə bərabərdir. Yəni bunu biopsiyə də göndərəndə artıq bilirik ki, bunun nəticəsi nə gələsidir. Artıq bizim üçün də belə deyək ki, yəni artıq onu biopsiyə etməyə də dəyər və hardasa da artıq əminik nəticəmizdə. Bəli, nəticədən əminik. Həmçinin də yəni belə düyünlərdə rahat bir şəkildə biz müalicə üsulunu seçə bilirik. Yəni xəstə gecişmir. Əsas yəni bizim məqsədimiz budur ki, xəstəliklər vaxtında aşırılanır və biz həkim olaraq, yəni xəstəlik vaxtında aşırılanırsa onun müalicəsi bizim üçün rahatdır. Rahat bir şəkildə biz qərar verə bilirik, müalicə lazımsa müalicə edirik, əməliyyat lazımsa əməliyyat edirik. Tamaşaçımız üçün daha aydın və daha rahat olsun deyə bu yeniliyi bir daha mən onların diqqətinə çatdırmaq istəyirəm. Zəhmət olmasa o monitoru çox yaxından göstərək olarmı? Çox xahiş. Onu göstərək və tamaşaçılarımıza nə demək istəyirəm? Burada gördüyünüz kimi düyünlü zobun 4 mərhələsi var. Söhbət ondan gedir ki, əvvəllər bu 4 növdə olan hər bir zob biopsiyaya göndərilirdi indiyə qədər. Ancaq indi onlardan yalnız biri ya da ikisi gedəcək biopsiyaya. Yəni, digər 2 nəfər biopsiyadan azad olunacaq. Bugün bizim müzakirəmizin məqsədi bundan ibarətdir ki, bir çox insan artıq biopsiyaya getməyəcək və rahatlıqla bir UZI müayinəsinə keçərək zobda olan düyünün vəziyyəti barəsində məlumat əldə eləyə biləcək. Bu arada onu da vurğun ki, bugün bizim qonağımız Azər Hümmətovdur. Əgər müraciət etmək istəyən tamaşaçılarımız varsa, ekranda nömrələr tətbiq eləyirik. Canlı efirə suallarınızı ünvanlamaq istəyirsinizsə, yenə buyurun. Hər yerdən tamamilə ödənişsizdir. Zənglərimiz rahatlıqla sizi eşidə bilərik və yaxın 3 gün ərzində Şəki Mərkəzi Rayon Xəstəxanasında doktor pasientlərin qəbulunu həyata keçirəcək. Şəki və Şəki ətrafı bölgələrdən hər kəs rahatlıqla müraciət edə bilər. Ekrandakı nömrələri də yığıb daha ətraflı məlumat əldə eləyə bilərsiniz. Doktor, bu cihaz barəsində yekunlaşırıq mı burada məlumatınızı? Bundan sonra növbətini verək, Zəhmət olmasa növbəti görüntümüzü də verək. Ki burada, yəni həmin ultrasəs müayinəsi zamanı artıq biz xəstələrimizdir. Yəni xəstələr üzərində belə bir müayinə. Bu bəli özümüzün xəstələrdir. Yəni burada bir düyün aşkarlanıb. Bu adi ultrasəs müayinəsidir. Və gördüyünüz kimi düyünün kənarları girintili, çıxıntılıdır. Mikrokalsifikasiya varmı? Yəni həmçinin biz bu düyünün
tiraz təsdifatına göre qiymətləndiririk 5, yani 5 təsdifatı və elastosunu apardıq. Elastosunda isə yəni sərtliyini yoxladıq və sərtliyində isə yine gördüyünüz gibi göy rəngdə gəldi tam olarak. Yani bu da artıq elasto 4 qiymətləndi və bunu biz biopsi etdik. Və biopsinin nəticəsi isə papilar karsinom gəldi. Yani biz bilirdik ki bu nəticə gələsidir. Yani artıq ama bizim əməliyyat seçimimiz üçün bəli, dəqiq bizə yani bilavasitə sitoloji nəticə lazımdır ki biz hansı macunu seçsək. Yani bəli, belə xəstələr, bu növbəti xəstələrdə versələr, yani onun da biz nəticəsini burada yerləşdirmişik. Növbəti slayt versinlər. Belə zəhmət olmasa artıq nümunələrlə davam edəyik. Bu artıq nümunələrimizdir. Yani bilavasitə bizim apardığımız da. Bu da bir xəstəmiz idi. Xəstənin boyun hissəsində bir düyün var idi. Yani gördüyümüz kimi burada elastosu, bu da bəlkə idi, sərt bir düyün idi. Tiraz təsdifatına uyğun olaraq, yani yenə 5 təsdifatına uyğun idi və biz bunu biopsiya etdik. Biopsiyada isə follikulyar neoplaziya şübhəsi gəldi. Yani follikulyar neoplaziya şübhəsi nədir? Bizim həm patostoloqlar tərəfindən verilən belə deyək ki, bizi çaşbaşsa, əkilmə, bəli, əkilmə nəticəsidir. Yani follikulyar neoplaziya şübhə gələndə bunun bədxasiyyəli olma ehtimalı 15-30% bərabərdir. Yani bunun belə deyək ki, 85% hallarda bu xəstələr xoşxasiyyəli gəlir. Amma elastos vasitəsilə biz bunun sərt olduğunu bir daha əmin olduqdan sonra bu xəstəni əməliyyata götürdüm mən. Əməliyyat etdim və əməliyyatdan sonra bunun cavabı gəldi follikulyar karsinom. Yani belə deyək, daha biraz agresiv formu gəldi. Amma yani elastik cihazı bu aralıq formalar deyirik biz nə? Sitoloji nəticələr, belə gələn formalar biz aralıq nəticələr deyirik. Aralıq nəticələrin diagnostikasında bu elastografiya müayinə üsulu daha köməyimizə çatdı, daha dolğun məlumat verir. Bu şad xəbəri sevinə-sevinə dostlarımıza, yaxınlarımıza çatdıracağım. Çünki ətrafımızda da düyünlü zobdan əziyyət çəkən dostlarımız var. Onlara bu barədə məlumat verəcəm mütləq. Çünki artıq onların elə qorxusu biopsiya idi və getmirdilər indiyə qədər biopsiya. Artıq biopsiya ehtiyacı yoxdur. Əgər çox ciddi nüans yaranarsa və artıq üzüdə ciddi bir nəticə çıxarsa, bəli, müalicə necə olsun deyə artıq biopsiya verəcəklər. Bu başqa məsələ. Amma çoxlu insan artıq çoxlu sayda bir pasiyent ordusu biopsiyadan xilas olub. Keçin zəhmət olmasa növbəti görüntülərimizə yani də. Biz istərdim ki, yani son yeniliklər bu qalxana bənzər vəzi müayinəsində, məsələn, yani elastografiyada, həmçinin tiraz təsdifatı bu haqda yani, tamaşaçılara məlumat verdik. Və bunlar uyğun olaraq yani biopsiyaları istərdim ki, məlumat verək. Artıq yani biopsiyalar da həmin yəni müayinə üsullarından sonra hansı cür tətbiq olunmalıdır? Öncə biz xəstələrə üsul haqqında məlumat veririk ki, yani qorxmasınlar, düzdür, istərsə də bir invaziv üsulu deyə həyəcan keçirirlər, amma bir 5-10 dəqiqə xəstə ilə söhbət etdikdən sonra xəstə bunu rahat bir şəkildə qəbul edə bilir. Bir sonra isə xəstədən soruşulur ki, yəni bunun hər hansı bir allergiyası var mı, yox mu? Yəni allergiyası varsa biraz ehtiyatlı olmaq lazımdır və müayinə zamanı bu hər hansı bir qandırıcı dərman içib ona müəyyən etmək lazımdır. Ola bilər qandırıcı dərman qəbul edirsə həmin gün müayinə etmək olmaz, çünki qanama ola bilər və xəstə proseduradan yəni 30 dəqiqə əvvəl su və ya yemək qəbul etməməlidir və müayinə isə rahat bir şəkildə adi yəni şprislər var, xüsusi incə uzlu şprislər onlar vasitəsilə aparılır. Doktor, yani bu arasında doğru bildiyimiz yanlışlar ya da yanlış bildiyimiz o kadar doğrular var ki, xüsusilə də düyünlərə toxunan zaman düyünlərin artması, bədxasiyyəyə çevrilməsi, niyəsə bu düşüncə, bu fikir hələ də insanların ağlından silinməyib. Nə dərəcədə əsası var? Yəni bunun heç bir əsası yoxdur. Bizə də müraciət edən xəstələrə, yəni ilk olaraq sualları bundan ibarət olur. Çünki doktor sən onu biopsiya etdin, bəli, biopsiya etdin sonra yəni hər hansı bir qıcıqlanma ola bilər. Yəni 2010-cu ildən biz biopsiyanı tətbiq edirik. Artıq 9 ilə yaxındır. Yəni heç bir xəstəmdə mən görməmişəm ki, hər hansı bir qıcıqlanma olsun. Fəsad olsun. Bəli. Doktor, yəni, çox üzr istəyirəm. Reklam fasiləmizin zamanıdır. Qısa bir reklam fasiləsinin ardından yenə buradayıq. Dəyərli tamaşaçımız, sizin zənglərinizi qəbul etməyə davam edirik. Bugün Yaşaman Gözəldir də qonağım, dəyərli mütəxəssis Tibb Universitetinin tədris cərrahi klinikasının cərrah endokrinoloqu, tibb üzrə fəlsəfə doktoru Azər Hümmətovdur və yaxın 3 gün ərzində Şəki Mərkəzi Rayon Xəstəxanasında pasientlərin qəbulunu həyata keçirəcək. Xüsusilə də bugün zob xəstəliyindən, xüsusilə də düyünlü zobdan əziyyət çəkən tamaşaçılarımız, şad xəbərimiz var ki, çox böyük bir pasient ordusu artıq biopsiyadan azad olub. Çünki doktor yeni bir üsul tətbiq eləyir, elastometriyanı, elastografiyanı tətbiq eləyir. Bir uzi müayinəsindən keçərək belə deyək, biopsiyanın gördüyü işi orada görə biləcəksiniz. Yəni onun nəticəsini hardasa görəcəksiniz. Çox az sayda artıq bugündən sonra pasientlər biopsiya olunacaq. O da bədxasiyyəli şişin belə deyək, hüceyrə səviyyəsində vəziyyətini təyin etmək üçün. Yalnız bundan ibarət olacaq bugündən sonra biopsiyanın işi.
elastografiya insanları biopsiyadan xilas edib. Doktorumuz elə onun nəticələrindən danışır və hətta pasientlərdə nümunələri də göstəririk. Elə yaxın 3 gün ərzində Şəkidə, Şək ətrafında yaşayan bölgələrdə insanlara, tamaşaçılarımıza, pasientlərə çox yaxşı bir fürsətdir ki, gəlib doktorla Şəki Mərkəzi Rayon Xəstəxanasında görüşə bilərsiniz, həmin müayinədən keçə bilərsiniz və ehtiyac olarsa əməliyyatlar da doktor özü şəxsən icra eləyir. Rahatlıqla əlaqə saxlamaq imkanınız olacaq. Ekrandakı nömrələri də götürməyi unutmayın. Sonra əlaqə saxlamaq sizin üçün çətin olmasın. Biz də canlı yayımdayıq. Növbəti görüntümüzə keçək, zəhmət olmasa və onların elə üzərində nümunələrlə davam eləyəcəyik. Son illər mən nə məlumat verə bilərəm? Qalxanvari vəzi xəstəliklərindən biri olan Haşimoto tiroid haqqında istərmişəm. Yəni son illər hər 10 xəstənin, yəni tiroid xəstəsi olan, yəni 10 xəstənin 7-sində məhz Haşimoto tiroid rast alınır. Və Haşimoto tiroidinin səbəbləri bugünkü günə qədər elmə məlum deyil. Niyə məhz Haşimoto tiroiddir? Əvvəli Haşimoto tiroidi 50 yaşın üzərində olan insanlarda daha çox rast gəlinirsə, indi isə 50 yaşdan aşağı gənc uşaqlarda da artıq bu xəstəliyə rast gəlinir. Və səbəbləri çoxdur, amma tam olaraq yəni niyə bu mexanizm belə deyək ki, orqanizm öz immun sistemi niyə öz orqanına qarşı yad cisim kimi qəbul edərək onu sıradan çıxarmağa çalışır, o məlum deyil. Və biz o patogenetik pozulmanı aradan götürəsə, hər hansı bir, yəni təbabətdə bir müalicə üsulu yoxdur. Buna görə bu xəstələrin biz tam müalicəsində çətinlik çəkirik. Çətinliklər nədən ibarətdir? Keçək zəhmət olmasa görüntünü. İlk olaraq, yəni bunlar, bu xəstələrdə bunlar nə ilə rastlaşırlar? Hipotirozla rastlaşırlar. Hipotiroz növbəti slaytdır. Növbəti məlumat verəcəm. Hipotirozla. Yəni hipotiroz nədir? Vəzin sıradan çıxması, vəzin fəaliyyət göstərməməsi, vəzin funksiyasının aşağı düşməsi. Buna biz deyirik hipotiroz. Yəni qalxanvari vəz artıq orqanizmə lazım olan hormonu ifraz edə bilmir. Bəyanatmı doktor burada? Bu növbəti slayt, bu biopsiyalar haqqında idi. Biopsiyalar nəticəsidir bunlar. Bu və bu görüntülə zaman biz nə edirik? Yəni xəstələrin hipotirozun, bəli, hipotirozun səbəbləri. Yəni bu hipotirozun yəni, hormonun az olması. Az olmasıdır, bəli. Yəni bunu indi məlumat verəcəm. Bunlar yəni birincili, ikincili olaraq bölünürlər. Yəni ən çox səbəblərindən biri də qeyd etdiyim Haşimoto xəstəliyidir. Yəni Haşimoto autoimmün tiroiditdir. Autoimmün çox üzr istəyirəm. Zəhmət olmasa gəlin səbəbindən çox onun əlamətindən danışaq. Bəli. Yəni insanlar ola bilər ki, orada... keçək zəhmət olmasa əlamətlərindən danışaq. Hipotiroz öz əlamətini necə verər? Yəni insanlar niyə narahat olsun ki, məndə qalxanvari vəzin hormonları aşağıdır. Olar. Növbət slaytda artıq bu verilib. Yəni hipotirozun əlamətləri hansılardır? Bəlkə görüntülərini biz vermişik. İlk olaraq yəni xəstələrin halsız olması. Yəni xəstələrin halsızlıq, bəli, şikayətlərinə ilk olaraq yəni başlayır bu xəstəliklər. Çəki artımı. Yəni birdən-birə xəstənin müəyyən müddətdən sonra çəkinin artması. Doktor, səbəbsizmi olar bu çəki? Səbəbsiz, bəli, çəki. Yəni belə deyək də xəstələrin çoxusu öz belə məlumatlarını qeyd edirlər ki, doktor mən az yeyirəm, amma çökəlirəm. Yəni orada səbəblərindən biri də həmin deyək ki, yeməyinizə bağlı olmayan, bəli, çəkinin artması. Sonra qəbizlik. Yəni bu insanlarda yəni ilk əlamətlərindən biri də bəli, mədə bağırsaqda olan peristaltikanın, yəni hərəkətli aktivliyinin zəifləməsidir. Yəni həmin xəstələrin ilk əlamətlərindən biri də bəli, qəbizliyin olmasıdır. Çünki xəstələr böyük bayra çıxmada çətinliklər çəkirlər. Sonra ilk əlamətlərindən biri saç tökülməsi. Yəni saç tökülməsi də qalxanvari vəzin fəaliyyətinin zəifliyinin, yəni azalmasının göstəricisidir və xəstələr qeyd edirlər ki, birdən-birə başladı saçın tökülməyə və dəridə quruluğun olması. Yəni bunların dəri quruluğu da. Bunlar da yəni ən çox qadınlarda rast gəlinir deyə bu xəstələr və bu zaman xəstələr əsası olmadan belə deyək, nəmlərinizi, kremlərini istifadə edirlər. Amma bunu yəni yoxlamaq lazımdır ki, nəyə görə, bəli, səbəb nədir? Və bir də isə ürək döyünmələri də, yəni problemlər yaranır. Əsasən hipotiroz da bəli. Yəni zəhərli zobda ürək çırpıntısı artır, amma yaxşı zəhərsiz zob deyirik də, biz deyirik tənbəz zob. Tənbəz zobda isə artıq ürək döyünmənin sayı azalır, buna bradikal deyə olur. Növbəti slaydı versinlər. Bu əlamətlərdən artıq siz haradasa bütün bu əlamətlərin ən azından heç olmasa bir neçəsi varsa siz artıq şübhələnə bilərsiniz. Şübhələnə bilirik, bəli. Bir də son zamanlar yüzəyən ən çox belə xəstələr müraciət edir. Yəni hamiləlik zamanı. Bildiyimiz kimi, yəni hamiləlik planlaşdırılırsa öncədən, yəni mütləq tiroid, qalxanvari vəz hormonları yoxlanmalıdır. Əgər hər hansı bir problem yoxdursa, bəli, hamiləlik normal bir şəkildə, yəni planlaşdırılır, davam etdirilir. Yox, əgər qalxanvari vəzdə bir problem yaşanırsa, yəni hipotirozu varsa, qeyd etdiyimiz kimi, onda isə, yəni bu hamiləlik planlaşdırılmasından öncə hormonlar normaya çatdırılmalıdır və normaya çatdırıldıqdan sonra hamiləlik yəni planlaşdırıla bilər. Doktor, yaxşı, belə deyək, bu gün inanmıram ki, hər hansı bir qadın gedib hamiləlikdən öncə zobunu yoxlatdırır ki, zobun hormonları nə vəziyyətdədir? Çoxdurmu, azdırmı?
Yalnız sonsuzluqdan əziyyət çəkən xanımları, ginekoloqları yönləndirir ki, gəl bir ona da baxaq. Doktor, onu müalicə etməsələr, məsələn, o hormon orqanizmdə az olsa və onlar ana olsalar, uşaqda nəfəs atlar verir. O növbət slaytda mən vaxtı məlumat. Verir zəhmət hamısı, çünki qoy xanımlar bunu düşünsünlər ki, yəni müalicə olunmasalar nəticəsi nə olacaq? Bəli, bunların əsasən burada hipotiroz haqqında məlumat verir, yəni vəzin funksiyasının aşağı olması. Hamiləlik zamanı nə ola bilər? Yəni anemiya, qan azlığı ola bilər. Bilavasitə, yəni döldə, fetal, yəni dövrün özündə yəni sinir sistemlə bağlı pozuntular ola bilər. Hamiləlik zamanı gestasyon hipertenziya, yəni təzyiqin artması ola bilər. Vaxtaşır doğuşun çətin olması ola bilər. Bəzi hallarda düşüklər, çox vaxt düşüklər ola bilər. Preeklampsiya ehtimalı bunlarda çoxdur və erkən doğum və plasentanın, yəni cildin erkən ayrılması bu kimi əlamətlər ola bilər. Yəni və heç biri də belə deyək, səthi yanaşılacaq bir mövzu deyil. Dölün sinir sisteminə təsirindən tutmuş ananın hətta çox ağır doğum keçirməsinə qədər ciddi fəsadları ola bilər. Ona görə də hamiləlikdən öncə bir zob hormonlarına baxmaqda fayda vardır. Keçək. Hamiləlikdə qalxanvari vəzin hormonları mövzusunu müzakirə edirik. Yəni burada isə hamiləlikdə əsasən rast gəlinən xəstəliklərinin biri də hamiləlik zamanı qalxanvari vəzin düyünün olmasıdır. Hamiləlikdə tiroid, yəni düyünün əmələ gəlmə ehtimalı 21%-ə qədərdir. Yəni 21% ola bilər hamiləlikdən öncə düyün olmasın, hamiləlik sırasında düyün əmələ gəlsin və hamiləlik bitdikdən sonra da, yəni bu ehtimal 21%-ə qədərdir. Və sonra bir hamiləlikdən sonra düyün əmələ gəlmə ehtimalı 20-17%-sə 3 və ya daha çox hamiləlikdən sonra artıq bu göstərici 33-34%-ə qədər artır. Yəni, belə də bir deyim var ki, hər hamiləlik qalxanvari vəzində, qadının hər qalxanvari vəzində bir düyünlə nəticələnir. Həttə. Ona görə, yəni, endemik bölgədə olan insanlar hamiləlik planlaşdırılırsa, mütləq hamiləlikdən öncə tiroid hormonlarını, qalxanvari vəzi hormonlarını mütləq baxılmalıdır ki, ondan sonra hamiləlik planlaşdırılsın və düzgün qaydada hamiləlik davam etdirilsin. Növbəti slayd versinlər. Növbəti görüntünü verək zəhmət olmasa. Hamiləlikdə qalxanvari vəzin. Sonra biz Hashimoto xəstəliklərində, yəni bəzi hallarda insanların ən çox bizə müraciət edir ki, doktor, mən hansı vitaminlərlə qidalanırım, hansı minerallara üstünlük verim. İstərdim ki, yəni o tamaşaçılara o məlumatı da dolğun olaraq biz məlumat verək ki, bu insanlara Hashimoto tiroidində hansı mikroelementlər vacibdir, nəyə üstünlük verməlilər. Bu haqda belə bir slayt hazırlaşıq. Hashimoto xəstələri necə qidalansın? Bəli, bu vitaminləri haqqındadır. Vitaminlər. Qidalanması növbəti slaytda hazırlamışam. Burada bu B1 vitamini, yəni bu insanlara B1 vitamini olar. Selen, bu mineraldır. Yəni mineral mütləq, yəni bu hamiləliklərdə, yəni iç trimestrdə, birinci üç aylıqda selen tərkibli Hashimoto xəstələrində verilməsi, yəni selen tərkibli preparatların verilməsi əks göstərişdə olmaz. Yəni bir dənə onu xatırladım. Amma digər hallarda isə Hashimoto tiroidi olan insan rahat bir şəkildə selen preparatından istifadə edə bilər. Amma belə deyək də ki, o da daimi olaraq yox. Çünki nəyə görə? Çünki bizim bölgələrdə, Azərbaycanın bir çox bölgələrində selen haqqında hər hansı bir tədqiqat işi yoxdur ki, yəni Azərbaycanın bölgəsində selenin çaşmazlığı nə qədərdir? Belə deyək, yod haqqına, yoda aid deyək ki, araşdırmalar var. Bizim özümüzün də araşdırması olmuşdu Şəki, Qəbələ, Quba bölgəsində və müəyyən etmişdir ki, bəli, orada biz məktəblər arasında belə bir araşdırma aparmışdı və müəyyən olunmuşdur ki, yenə də bu bölgələr müəyyən yod çaşmazlığı olan bölgələr daxildir. Düzdür, dövlət tərəfindən yodlu duz verilir, amma bölgə olaraq insanların istifadə etdiyi suyun tərkibində, qida məhsullarının tərkibində yod yoxdur deyə, bəli, bu da yod çaşmazlığı bölgəsidir. Amma selen haqqında o dərəcədə bizim məlumatımız olmadığından çox uzun müddətdə verə bilmərik. Yəni, 3 ay maksimum, belə deyək ki, 6 aya qədər verə bilirik seleni. Sonra maqnezium tərkibli məhsullar, eyni zamanda maqnezium tərkibli, bəli, minerallardan biri verilməlidir və sink. Sinkin də Hashimoto tiroidi olan xəstələrdə verilməsi məsləhətdir və bir də bunlarda əsasən dəmir azlığı olur. Yəni, ona görə də mütləq ferritin tərkibli B12 və vitamin D azlığı. Yəni, bizim, onu da qeyd edəm ki, belə bizim də araşdırmamız var. Yəni, biz bu Hashimoto tiroidi olan xəstələrdə yanaşı olaraq D vitaminini yoxladırdıq və müəyyən olunur ki, hansı insandakı Hashimoto tiroidi təsdiqlənirsə, onda mütləq D vitamini azlığı, o da ciddi vitamin D çaşmazlığı müəyyən olunurdu və müəyyən müddətdən sonra isə biz artıq başladıq belə deyək ki, xəstələrə profilaktik olaraq yoxlamamaq şərtinə D vitamini verməyə. Hashimoto aşırılanırdısa, artıq profilaktik olaraq D vitamini tətbiq olunur. Yəni, bu da artıq burada, yəni,
belə bir yani göstəricidir ki, bəli, Hashimoto tiroiditi olan xəstələr mütləq vitamin D verilməlidir. Yani bu kompleks olarak bu vitaminleri, bu mineralları biz yani Hashimoto xəstələri olan insanlara vaxtaşırı verməliyik. Aydın. Mütləq verilməlidir ki, orqanizm müəyyən dərəcədə toparlansın. Növbədə qidalanmadır mı? Bəli, növbədə qidalanmadır. Hashimoto xəstəyinə nəzər çəkən insanların qidalanmasına toxunacaq. Bu da sanki öz hüceyrələrimizin özümüzə düşmən olduğu bir xəstəlikdir. Autoimmun bir prosesdir. Yəni Hashimoto xəstəliyinə dietdir. Yəni Hashimoto xəstəliyinə diet dedikdə nə nəzərdə tutulmalıdır? Mənə müraciət edən xəstələrin hamısına belə deyək də, Hashimoto təsdiqlənirsə, onlar üçün xüsusi diet qidalanma rejimi hazırlamışıq. Yəni onları nə yesinlər və nədən uzaq olsunlar. Bu haqda hər bir xəstəyə bilavasitə bizim tərəfimizdən deyək ki, göstəriş olan vərəq verilir ki, xəstələr ciddi yanaşsınlar. Çünki Hashimoto xəstəliyində dietin önəmi böyükdür. Belə deyək də, Hashimoto xəstəliyində bəzi hallarda mən dəfələrlə elə insanlarla rastlaşıram, bizə deyək ki, pasiyentlərlə rastlaşıram ki, bunlar məsələn qozdan istifadə edirlər. Bəli. Yəni mənim bir qozdan məsələn qozdan istifadə edirlər. Mən deyək ki, qozu hazırlayırlar, nə spirtdə, sonra bunları udurlar, nə edirlər. Nəysə, yəni bu məsləhət deyil. Çünki biz dəfələrlə o xəstələrdə o yod qəbulu, yəni yod kənardan qəbul edir və bu xəstəliyin kəskinləşməsi ilə rastlaşdıq. Yəni belə bir halda. Yəni Hashimoto xəstələri öz-özünü müalicə eləməyə çalışsalar, nə bilim, qoz yesələr, yod tərkibli nələrsə eləsələr, bu onlara müsbətdən çox mənfi təsir edəcək. Bunu eləməyin. Kəskinləşir. Yəni o haqda məlumat vermək istərdim. Və burada isə biz hansı məhsullar üstünlük verilməli Hashimoto xəstəliklərində. Burada biz qeyd olunur. Yəni heç olmasa belə deyək ki, yumurtadır, həftədə 2 dəfə yumurtadır, həftədə 2 dəfə balıq məhsullarına istifadə etsinlər. Bitki olaraq yəni bir şüyüddür, eyni zamanda köçdür. Yəni Hashimoto xəstəliklərində ən yaxşı yağlardan biri məsəl kakos yağıdır. Yəni kakos məhsullarından daha çox istifadə etsinlər. Eyni zamanda zeytun tərkibli yağlardan daha çox istifadə etsinlər. Bəlkə fayda edən də zeytun yağları var, alıb istifadə edə bilənlər. Bu məhsullar isə, yəni bu Hashimoto xəstəliklərində bir ciddi yanaşmaq lazımdır. Bunlar əsasən bunlar rafine olmuş məhsullardır. Yəni bunlar marketdə satılır. Belə deyək də, market yeməkləri. Market yeməkləri ki, bəli, bunlardan uzaq olsunlar. Yaxşı olar. Bir də Hashimoto xəstəliyində yəni bu xəstələrdə gluten belə deyək də ki, məhsullar, gluten tərkibli məhsullardan uzaq olmaq lazımdır. Yəni, çünki gluten tərkibli məhsullar un məmulatlarıdır. Yəni un məmulatlarından uzaq olması daha məqsədə uyğundur. Yəni şu zamanda şirniyyatdır, un məmulatları. Bunların tərkibi gluten olduğu üçün Hashimoto'larla isə yəni bu xəstələr bu məhsulları pis keçirirlər. Tez bir müddətdə halsızlıq əmələ gəlir, həmin məhsuldan istifadə edib yorğunluq əmələ gəlir. Həmçinin yəni belə deyək də, Hashimoto olan xəstələr autoimmün olduğundan bunların şəkər xəstəliyinə çevrilmə ehtimalı biraz yüksək olur deyə bu məhsullardan uzaq olması tövsiyə olunur. Hashimoto xəstələrinin şəkər riski var. Riski bəli, yüksəkdir, autoimmün xəstəlik olduğu üçün. Ona görə yəni bu məhsullardan, yəni karbohidrat tərkibli un məmulatlarından uzaq olmasın. Siz bayaq onları sadaladıqca sizə onu deyəcəkdim ki, doktor, dediyiniz bu dietlər mənə şəkər xəstəliyini xatırlatdı. Daha çox belə çörəkdən uzaq durun, mağaza yeməklərindən uzaq durun və daha çox təbii qidalanın deyə. Həm də orada siyahıda yüngül ət qidalarını görəndə şəkərli diabeti ilə xatırladım. Bugün tamaşaçılarımıza vurğulamaq istəyirəm ki, bugün bizim Yaşama Gözəldirin dəyərli qonağı Tibb Universiteti Tədris Cərrahi Klinikasının cərrah endokrinoloqu Azər Hümmətov da tibb üzrə fəlsəfə doktoru. Əgər müraciət etmək istəyən tamaşaçılarımız varsa, yaxın 3 gün ərzində doktor Şəki Mərkəzi Rayon Xəstəxanasında pasientləri qəbul eləyəcək və tətbiq elədiyi yenilikdən danışdı bizə. Artıq bundan sonra elastografiyanın nəticəsində çoxlu sayda insan artıq biopsiyadan canını qurtarmış olacaq. Artıq biopsiya olunmayacaqsınız və bu müayinələri Azər Hümmətov şəxsən özü aparır. Burada cərrahın şəxsən müayinədə özünün iştirak etməsi, özünün bu müayinələri aparması çox önəmlidir. Çünki sizin probleminizi görür, orada öz tətbiq eləyəcəyi cərrahi sahəni görür, hansı cərrahiyyədən istifadə eləyəcək, hansı sizin üçün daha yaxşıdır, hansı həblər seçiləcək, bundan sonra müalicəniz necə davam eləyəcək. Burada cərrahın birbaşa sizin probleminizlə özünün tanış olması önəmli nüansdır. Bunu həmişə danışanda biz müzakirəmiz əsnasında sizə deyirik və Azər Hümmətov belə mütəxəssislərdəndir ki, özü şəxsən həm müayinə eləyir, həm də nəticə itibarilə əgər müalicələrlə lazım olarsa müalicələrinizi tətbiq eləyəcək. Qalan günlər isə Bakıda olursunuz. Elə mi, doktor? Tibb Universitetinin cərrahi klinikasında bizdə endokrin cərrahi bölüm fəaliyyət göstərir. Yəni
burada parking sisteminden, eyni zamanda stasyonlar sisteminden ibarətdir ki, xəstələr bizə müraciət edir, diagnoz qoyulur. Lazımdırsa cərrahi və yaxud lazımdırsa dərman müalicəsi. Bir də onu məlumat vermək istərdim bizim tamaşaçılara. Biz həmçinin yəni xoş xasiyyətli düyünlərdə lazer ablasiyası, yəni cərrahi alternativ ola biləcək bir müalicə üsuludur ki, xəstə kəsiksiz, yəni hər hansı bir narkoz almadan yerli keyləşdirmə altında düyün içərisində daxil olunur həmin lazer cihazının uzluğu və yandırılır lazer vasitəsilə və düyün müəyyən müddətdən sonra kilməyə başlar. Belə bir üsul tətbiq olunur. Həmçinin bizim cərrahi klinikada bu Hashimoto xəstəliklərinin müalicə metodlarından biri olan kompleks müalicələrə daxil olan infraqırmızı lazer şüaları vardır. Yəni geyirli olaraq infraqırmızı lazer müalicəsi aparılır. Yəni o müalicə üsulunda nəticələri çox qənaət bəxşdir. Tərəfimizdən aparılan xəstələr, yəni bu müayinələrdən, daha doğrusu müalicə üsullarından sonra çox məmnun qalırlar. İlkin olaraq, yəni infraqırmızı lazer şüalarının tətbiqindən nə baş verir? Xəstədə yorğunluqdur, halsızlıq əlamətləri, yəni çünki Hashimoto'nun iç əlamətləri bunlar olur. Bu əlamətlər tədricən aradan qalxır. Həmçinin Hashimoto xəstələrinə tətbiq olunan infraqırmızı şüaların mexanizmi nədən ibarətdir? Bu bizim orqanizmin lazım olan hüceyrə T3 deyən bir hormon var, onu qəbul edir. Bu isə infraqırmızı lazer tətbiqindən sonra T4-ün T3-ə çevrilməsini yaxşılaşdırır. Və hüceyrə rahat bir şəkildə T3 hormonunu qəbul edə bilir. Və buna görə də yorğunluq əlamətləri, yəni maddələr müalicəsi sürətlənir. Bu kimi deyək ki, müalicə üsullarını tətbiq edirik. Və bir də biz yəni bu xəstələrin əməliyyatında istifadə etdiyimiz cihazlar da, yəni fərqli bir cihazlar vardır. Məsələn, bizim ən çox istifadə etdiyimiz cərrahi klinikada liqaşur cihazıdır ki, liqaşur cihazı nədir? Yəni bu cihaz əməliyyatın qansız əməliyyatın aparılmasına imkan verir. Çünki o cihazın özünü xüsusi bir sistemə qoşulur ki, həmin damarı yandırır, həm də damarı kəsir. Artıq yəni damarı bağlamağa ehtiyac qalmır. Bu da əməliyyat müddətini qısaldır. Əməliyyat sahəsi təmiz olur və əməliyyat sahəsi təmiz olduğu üçün biz əməliyyat vaxtı hər hansı bir yəni oradan keçən sinirdimi və yaxud deyək ki, digər damar sinir dəstəsini onun zədələnmə ehtimalı sıfıra yaxınlaşır. Yəni bir cihazdan istifadə olunur. Bir də səs cihazı. Yəni bugünkü gündə bütün endokrin cərrahların dünyada bəli, təyin etdiyi üsullardan biri də bəli, səs maşını vasitəsilə bəs qaydan qırtlasının qorunması üçün tətbiq olunan cihazdır. Artıq yəni cərrahi klinikada biz bu əməliyyatları bu cihaz vasitəsilə tətbiq edirik. Yəni həm bu cərrahi stresdən azad edirik, həm də belə deyək də ki, xəstələri rahat bir şəkildə səsinin qorunması üçün istifadə olunan bir cihazdır. Yəni bunu biz tətbiq edirik və bu haqqda həmsə bəli, xəstələrin bəli. Bu bir sahədir. O da ki, hə, zob əməliyyatına gedərəm, səsimə nə isə olar. Artıq doktorlar bunu yoxlayırlar. Cərrah belə deyək, nəzarət eləyə-eləyə əməliyyatı həyata keçirir. Bundan da qorxmaya bilərsiniz. Bu sahədə artıq sığortanız var bir növ deyə bilərik. Həqiqətən həm cərrahın, həm də pasientin bu sığortasıdır. Yəni texnologiya sürətli inkişaf edir. Son zamanlar bizə ən çox düzdür. Suallar verilir ki, bu tiroid xəstəliklərinin rast gəlmə tezliyi niyə artıb? Düzdür. Belə deyək də ki, mən ekoloji vəziyyətdir, qidalanma faktorlardır. Bunları qeyd edə bilərik. Amma onu da qeyd edeyim ki, son illər bütün dünya ölkələrində olduğu kimi Azərbaycanda yəni texnologiyanın inkişafı. Yəni hər hansı bir indi qeyd etdiyiniz bəyəx ki, cihazların tətbiqi deyil, deyək ki, hər hansı bir ultrasəs müayinəsində kompüter emekli, bəli. Yəni bunların tətbiqi hər hansı bir orqanizmdə cüzi bir tiroiddə olan cüzi bir dəyişikliyi rahat bir şəkildə təyin etməyə, bəli. Müəyyən edə bilirik. Yəni buna görə də bunu da qeyd edə bilərik ki, bəli, xəstəliklərin artma səbəblərindən biri təkcə ekologiyanın pozulması deyil, eyni zamanda texnologiyanın inkişafına da bağlamaq olar. Aydındır. Yəni bir yandan havanın korlanmasını, ümumiyyətlə havanın çirkli olmasını, mühitin çirkli olmasını qidalarımızı səbəb göstərdiyisə, bir yandan da axı bugün araşdıra bilirik, axı bugün üzə çıxara bilirik. Bəli. Bu səbəbdən də çox üzə çıxarmış oluruq. Doktor, ola bilər ki, bizim tamaşaçımız var, biz danışdıqca müəyyən əlamətləri özündə görür, deyəsən məndə də bu problemdir deyə düşünür. Bu zaman hansı hormonu verib bu sualına cavab tapa bilər? TSH-dır mı burada? Yəni, yoxsa T3 bəli. Və T4 nə zaman ehtiyacdır? Əsas, yəni ilk olaraq qalxanvari vəz xəstələrinin müayinəsində TSH hormonu bizə kömək edəcək. TSH-ı verəcək. Yəni, TSH-da olan dəyişikliklər uyğun olaraq biz növbəti hormonlar istəyirik. Amma belə deyək də ki, bizə xəstə müraciət etdikdə çox vaxt mənə zəng edirlər ki, doktor, biz istəyirik sizin yanınıza gələk, bəs öncədən hansı analizləri verək, hazırlıqlı gələk. Mən o zaman, yəni ilk cavabım belə olur ki, həmən pasientinizə ki, mümkünsə gəlin, mən ultrasəs müayinəsi edeyim. Çünki ultrasəs müayinəsi etdikdən sonra mən rahat bir şəkildə xəstəyə deyə bilərəm ki, sən antitopo, yəni Hashimoto varmı, onu yox. Yəni, təkcə bir də gedib analiz verməsin. Yəni, ola bilər ki, sizin əlavə müayinələrə ehtiyacınız olacaq. Bəli, ehtiyacınız olsun. Yəni, o
belə deyək də ki, xəstə o haqda məlumat verdikdən sonra bəli, xəstələrimiz razılaşır, yəni rahat bir şəkildə bizim qəbulumuza gəlirlər və biz ultrasəs etdikdən sonra yəni əlavə xərclərdən həmin xəstəni azad edirik. Yəni bu maneələrə ehtiyac varmı? Onda maneəyə göndərir. Yox, ehtiyac yoxdursa, deyək ki, digər Hashimoto üçün və yaxud autoimmün xəstəyə, Graves xəstəyi üçün göstəriciləri xəstədən istəmirik. Yəni bu da xəstənin həm belə deyək də ki, maddi tərəfdən xəstənin xeyrini hesablanmış bir üsuldur. Təbii ki, yəni istənilən halda doktora gəlməkdə bir fayda vardır. Yəni doktorun məsləhətini almaq daha yaxşıdır. Mən bu gün tamaşaçımıza vurğulayım ki, bu gün bizim qonağımız kim idi? Azərbaycan Tibb Universiteti Tədris Cərrahiyyə Klinikasının cərrah endokrinoloq tibb üzrə fəlsəfə doktoru Azər Hümmətov bu gün mənim qonağım idi və elastografiyadan danışdıq. Artıq yeni bir üsuldur. Zob xəstəliklərində, xüsusilə də düyünlü zoblarda tətbiq olunur. Bunun nəticəsində çoxlu sayda insanlar artıq belə deyək, biopsiyadan qurtarılmış oldu. Doktorumuz hətta dedi ki, 150-dən çox pasientim var idi ki, onların heç birinin artıq biopsiya olunmayacaq. Yəni təsəvvür edirəm həmin insanlar necə sevinirlər. Son olaraq təşəkkür eləmək istəyirəm stilistim Bəhruz Çələbiyevə. Çox sağ olsun saç kəsiminə görə ona təşəkkür eləyirəm. Dostumuz, əzizimiz hər zaman sevə-sevə yanına getdiyim və saçlarımı əmin əllərə təslim etdiyim saç qaynağı deyir. Çox gözəl, əgər xanımlar istəsə buyura bilərlər gözəlliklərinə, biraz da gözəllik qata bilərlər Bəhruz Çələbiyevlə birlikdə. Təşəkkürlər Bəhruza da. Doktor, çox sağ olun. Həm suallarımızı cavablandırdığınız üçün, həm də bu yeni xəbərləri bizimlə paylaşdığınız üçün inanıram ki, tamaşaçımız da nə qədər sevindi bu nəticə ilə. Çünki biopsiyadan hər kəs qorxurdu və çox az sayda insanlar artıq bugündən sonra biopsiyaya tətbiq olunacaq. Düyünlü zobdan gedirdi söhbət. Sağ olun, özünüzə yaxşı baxın deyirik. Bizə ayrılan vaxt yekunlaşır. Canlı yayımdaydıq. Əminəm ki, nömrələri də götürüb qeyd eləməyi unutmadınız. Rahatlıqla müraciət eləyə biləcəksiniz.